Azərbaycan din-dövlət münasibətlərinin inkişafı baxımından nümunəvi ölkədir. Bu model cəmiyyətin sağlam inkişafı, milli mənəvi dəyərlərin qorunması baxımından əhəmiyyətlidir. Bu barədə Tovuzda müasir çağırışlar və qarşıda duran əsas hədəflər mövzusunda keçirilən 3 günlük regional konfransda bildirilir. Vurğulanıb ki, dünyadakı sülh və beynəlxalq təhlükəsizlik üçün təhdid xarakteri daşıyan geosiyasi proseslər fonunda ictimai-siyasi həyatda din amili, dini təhlükəsizlik problemləri daha da aktuallaşır. Dini təhlükəsizliyi olmadan milli təhlükəsizliyi təmin etmək mümkün deyil. Bunun üçün maarifləndirmənin müstəsna olunur. Tədbir çərçivəsində kitab sərgisi keçirilib, sənədli film nümayiş olunur. Biz 44 günlük vətən müharibəsində də ölkəmizdəki birliyin, həmrəliyin, həmi etnik, dini birliyin, həmrəliyin yüksək səviyyədə olduğunu gördük və bu model özünü bir daha təsdiqlədi. Və Azərbaycanda formalaşmış bu mütərəqqi model dünyanı, xalqları, dövlətləri sülhə, birliyə, həmrəliyə yönləndirən bu modelə bu günləri dünyanın aparıcı ekspertləri, siyasiləri tərəfindən böyük maraq göstərilir, öyrənilir.